seesaw. Spring is coming, spring is coming. How do you think I know? I see a blossom on the tree. I know it must be so. Uşaqlar, Novruzu kösəsiz, keçərsiz təsəvvür etmək olmaz. Gəlin birlikdə onları səsləyək.
valideynlərimiz rayon təhsil şöbəsindən bugün bizi təbrik üçün gələn nümayəndəmiz var sizi. Hər birinizə, əziz məktəblilər, şagirdlər, sizlərə xoş gəlmişsiniz deyirəm. Bugün biz qarşıdan gələn xalqımızın qədim bayramı olan, hamımızın sevdiyimiz Novruz bayramının işığına yığışmışıq bura. Onu qarşılamaq üçün yığışmışıq bura. Bugün mən doğrudan çox sevinirəm. Sevinirəm ona görə ki, bizim məktəbimizin az yaşlı şagirdləri, 4-cü sinif şagirdlərinin bu tədbiri yəqin ki, hər birimizin ürəyimiz oldu. Əziz məktəblilər, körpə balalar, hər birinizi məktəb rəhbəri olaraq bağırıma basıram, hər birinizi öpürəm. Ona görə ki, siz Azərbaycan xalqının qədim bayramlarından biri olan Novruz bayramı siz bu cür tanıyırsınız. Sizin qanınıza işlədən bu bayramı, sizə ötürməyi bacaran Namur müəllimə sizə təşəkkür edirəm. Çox sağ olun, əziz valideynlər. Sizin də əziyyətiniz çox böyük olur. Bizim məktəbimizlə siz çox sıx əlaqədə olursunuz ki, bizim müəllimlər də bax bu cür həvəslə bu cür tədbirlər hazırlayırlar. Hər birinizə təşəkkür edirəm. İndi isə gəlin sözü Azadə müəlliməyə verək. İştirakçıları, hər birinizi salamlayıram. Əziz balalar, mən də Vəfa müəllimənin təbrikinə qoşuluram. Hər birinizi təbrik edirəm. Və nəzərinizə çatdırmaq istəyirəm ki, dünyada ən güclü xalqlar öz adət-ənənələri, öz mədəniyyətinlə tanınırlar. Bizim mədəniyyətimizə nəzər salsaq, elə təkcə Novruz mərasimlərinə nəzər salsaq, tarixinə görərik ki, ta qədimdən, hətta siz yəqin ki, fikir veribsiniz, Qobustan qayalarında təsvirlərdə bu belə təsvir olunmuşdu, bizim Novruz mərasimlərinin təsvirləri verilmişdi qayalarda. Ona baxsaq, görərik ki, bizim xalqımızın tarixi necə qədimdir. Və qədim tarixə malik olan xalq dünyada tanınır, güclü dövləti olur. Və bu dövlətin balaca nümayəndələri bugün Novruz mərasimlərini, Novruz adət-ənələrini bugün bu balaca kiçik səhnədə öz təbirlərincə bu cürə bizə çatdırdıqlarına görə əvvəlcə onların özlərinə, sonra onları təşkil edən müəllimlərinə çox sağ olun deyirəm. Və onların valideynlərini, bütün burada iştirak edənlər, hər birinizin gələn Novruz bayramını təbrik edirəm. Evlərinizdə ruzi, bərəkət süfrələrinizdən bol qeymət əysi olmasın deyirəm. Hamınızı təbrik edirəm. Biz düşmələrin ayaqları altında qalan o torpaqlarımızda bu bayramı qeyd edək. Gələn Novruz bayramı o torpaqlarımızda qeyd edək.